Salam kızım. Bu məsələni unutmuşam həllini yazmağı. Bir, iki dənə, üç dənə məsələ göndərmişsən. İkisini yazmışam. Bunu unutmuşam. Yadımdan çıxıb qalıbdır. Burada deyir ki, x bölü y 2 böl 3'e bərabərdir. Bu şəkildə yazıram. X böl y bərabərdir 2 böl 3. Buradan alınır ki, kızım, çarpaz şəkildə vururuq. 3x bərabərdir 2y'e. Sonra deyir ki, Y böl Z bərabərdir 4 böl 7. Bunu da yazıram Y böl Z bərabərdir 4 böl 7. Buradan da alınır ki 7Y bərabərdir 4Z'e. Sonra bizə deyir ki, cəmi 82 olan bir dənə də deməli tənliyimiz var. X üstə gələk, Y üstə gələk, Z bərabərdir 82'ye. Bak, indi burada görürük ki, Y'in X ilə ifadəsi var, həm də Z ilə ifadəsi var. Biz X'i Y'dən asılı olaraq tapa bilərik, Z'i de X'dən asılı olaraq tapa bilərik. İndi X'i tapaq. X bərabərdir, buradan yazıram. Nə olacaqdır? 2Y böl 3. 2Y böl 3. Deməli, biz X'in yerinə 2Y böl 3 yaza bilərik. Buradan da Z'i tapıram. Bak, bu ikinci tənlikdən yaza bilərəm. Z bərabərdir 7y böl 4. İndi x'in, bak bu x'in, görsən 2y böl 3 qiymətini gətirib burada yerinə yazıram. Yazıram burada 2y böl 3. Kəs şəklində yazıram. Üstə gələk. Y elə y'dir. Üstə gələk. Z'in yerinə yazıram 7y böl 4. Yazıram burada 7y böl 4. Bərabərdir 82. Görürsən mi? Hamısı y olan bir dəyişənli tənliyi aldıq. İndi bu tənliyi həll edəcəyik. İndi bu tənliyi həll eləmək üçün bax, ümumiyyətlə məxrəcdə 3 var, bir də 4 var. Bu tənliyin bütün tərəflərini, həm sol, həm sağ tərəfini 12-yə vursaq, tənliyimiz kəsirdən azad olacaq. Bunu 12-yə vuranda olacaq 12-ni 3-ə böləcəyik, düşəcək 4, 4-ü vuracağıq 2-yə. Eləcək 8y üstə gələk. Bunu 12-yə vuracağıq, eləcək 12y üstə gələk. Bunu 12-yə vuranda 12-ni böləcəyik 4-ə, 3, 3-ü də 7-yə vuracağıq, düşəcək 21y bərabər 82. İndi bunların hamısını toplayaq. 40, 82 vur, bunu da vurmalıyıq, 12-yə unutdum. Vurduq 12-yə. Bunların hamısını topladıq, 8, 12, 21, elədik, 41y bərabərdir. 82 vur 12. Bak, 41 ilə də 82 ixtisar gedir. Burada qalır. Burada qalır. Y bərabərdir. 2 düşdü burada. 2 vur 12. 24. Biz Y-in qiymətini tapdıq. Yəni, bir ədədin qiymətini tapdıq. İndi qayıdırıq bura. Bak, biz burada X-i Y-dən asılı olaraq tapmışdıq mı? Tapmışdıq ki, x bərabərdir 2y böl 3. Yəni, 2 vur 24 böl 3. Bu da neçə eləyir? 48 böl 3. 4-3-ə 1 dəfə, 18-3-ə 6 dəfə. Deməli, x-i də tapdıq. İndi gətirib onun qiymətini burada yazıram yerinə. X bərabərdir 16. İndi biz z-i də tapmışdıq. Deyə burada 7y böl 4. Bura yazıram, bərabərdir 7 vurulsun 24 bölünsün 4. 24 4-ü 6, 6-nı da 7-yə vuranda eləyir 42. Buradan da z bərabərdir 42 tapdıq. Bizdən nə soruşur şərtdə? Deyir ki, x, y, z hasilini tapın. Və salam qızım, indi 24 vurulsun, 16 vurulsun, 42-ni hesablayasın.